Burada bir tərtər mövzusu bir daha hatırladım. Müdafiə xətti təşkilatının həm təsisçisi və hüquq müdafiəçisi Rüfət Səfərov bir müddət öncə medianın gündəm mövzusu olan tərtər hadisələrindən danışıb. O, bildirib ki, saxlanılan insanlar günahsız şəxslərdir və onlara haqsız yerə işgəncə verilir. Ətraflı video sujeti izləyək. Burada bir tərtər mövzusu bir daha hatırladılır. Babək bəy, bəncə bununla bağlı son olaraq hər üçümüz də bir fikirlərimizi bildirək. Tamam, bu hökumət 1993-cü ildən bəri sürdürür, qeyri-bərabər, qeyri-azad seçkilər əsasında hakimiyyətin bu və ya digər qollarını təşkil ediblər. Bələdiyyə seçkilərini tutmuş, ta prezident seçkilərinə qədər bütün seçkilərdə insanların sadəcə olaraq verdiyi səs ciddiyyətə alınmayıbdır. Bir sözlə, saxta əsaslara söykənən haram motivli bir seçkilər baş tutubdur. Və bu hökumət də bunu əsasən nəyə görə bacarıbdır? Hamının bildiyi ifadəni mən bir daha təkrarlayıram. Zora, dəyənəyə, represiyaya görə bunu bacara bilibdir və hələ ki sürdürür. İndi bundan sonra nə qədər sürdürəcək bunu yəqin ki bir Allah bilir, bir də ki bizim azərbaycanlılar, bizlər, Allahın bəndələri. Yaxşı, bəs bu tərtər mövzusu ilə bağlı fikir verdinizmi? Bu qədər dəhşət və vəhşət saçan səhnələr bizim qarşımızda sanki canlandırıldı. Onların yaxın ailə üzvləri, qurbanların özləri canlı yayımlarda, ayrı platformalarda dostlar baxdıqda. Mən düşünürəm ki, heç düşmən erməni əsilliyində belə bu kimi işgəncə növləri tətbiq olunmayıbdır. Dəhşətdir də, yəni sən azərbaycanlı azərbaycanlının lütbədənin üzərində, hərbiçinin üzərində belə deyək də, klyonkanı yandırıb da alov damcılarını bədəninə töküb, bədəndə bir şahmat taxtası sanki yaradırmış. Azərbaycanı Azərbaycanlının, üzr istəyirəm, belə deyək də, arxa keçəcəyinə zopa salıb zorluyurmuş, kişilikdən salırmış. Buna bu, bədii əsərlərdən, nə bilim, ayrı-ayrı vəsatlərdən deyilib, yaxın bir ay bundan qabaq ki, belə deyək ki, qurbanların və onların ailə üzvlərinin dilindən biz eşitmişik də. Azərbaycan hökumətinin bir qrup cəlladı, digər günahsız hərbiçilərimizin başına baba olmazın oyunları açıblar. Bunu bu hökumətin bu nümayəndələri hərbi qulluqçular eləyib də. Bəyəm ki, köhnə tarixdir. Atanı oğlun, oğlu da atanın gözləri qarşısında təhqir eləyib də. Bu köhnə tarix deyir ki, bu hökumətin hərbiçiləri satqın, vətənə və dövlətə xəyanətkar axtarılmışlar. Birilərinin yanında güya ki, belə deyək də, sanki özlərini doğruldurmuş kimi. Pa, dövlət əldən getdi, vətən əldən getdi, bir qrup adam torpaqları verdi erməniyə. Bunlar da düşmən erməni xüsusi xidmət orqanlarına xidmət edən şəxsləri tuturlar. Onları deşifre edirlər və s. və l. 2 həftə bundan qabaq bütün Azərbaycan cəmiyyəti bildi ki, dəyərli dostlar, bizi izləyənlər, biz bildik ki, oğlu məcbur ediblər ki, atasının başına öz sidini ifraz eləsin. Bu da nəyə görə edibdir? Oğul boynunu almırmış ki, mən erməni və onun xidmət orqanlarına qulluq etməmişəm, əl çəkin. İşgəncələrdən artıq bezibdir, məcbur eləyib öz atasının başına sidi ifraz elətdiriblər. Bəs yaxşı, Babək bəy, bizim ictimai yaddaşımız, xalq olaraq, cəmiyyət olaraq, millət olaraq bizim ədalət və ictimai yaddaşımız. Aydın məsələ də bu hökumət, bu idarə etmək, bu xalqa, bu dövlətə, bu millətə söykənmir. Bunu bildik. Bəs bizlər, inanın mənə ki, bu tipli faciələr və fəlakətlər əsrlər boyu müzakirə mövzusu olmağa bəzinə, cəmi 2 həftə, 1 ay bundan qabaq, hamı, bütün cəmiyyət olaraq, mən burada ayrı-ayrı şəxsləri məsul bilmirəm, mən külləm deyirəm, cəmiyyət olaraq deyirəm, müzakirə olundu, cəmiyyətində tamı deyil, qisməni, elə siz, biz, bir 20-30 nəfər, müzakirə olundu, sosial şəbəkələrdə bir, belə deyək də, tendensiya şəkilini aldıq, bundan sonra da elə bir bu məsələ baş tutmayıbdır. Baş tutmayıb, o birilərində, Hikmət Həsənovdu, ya digərləri, o cəllatları da biraz məsələlər səngəndən sonra İşdən çıxartdılar, əslində onların yeri hara olmalıdır, cəmiyyət olmalı deyil. Hara olmalıdır, bu hökumət gözəl bir rolu. Mənim sualım da budur, daha doğrusu elə sizin sual deyək, əslində bir yanaşma olaraq
Sizin fikriniz mənə maraqlıdır. Bəy, bəs yaxşı, bəs biz xalq olaraq, cəmiyyət olaraq niyə belə unutqanıq? Niyə bizim yaddaşımız, niyə bizim elə qan yaddaşımız niyə yoxdur bizim?